Kədər adamı ürəkdə səksəkən olar. Nə qədər də şirin olsa dərd adamı bükən olar. Ömür gəlir olur yarı, yox həyatın etibarı. Axtarırsan doğmaları, gözlərin yol çəkən olur. Olmasa min arzu kəmi, rahat yaşayardı hamı. Aclıq öldürmür adamı, həmişə bir tikan olur. Var həyatın min naxşı, var hər əlin öz naxşı. Günlərdən də biri yaxşı, biri zəhlə tökən olur. Razı yazır sözü bitmir, qəlbin odu közü bitmir. Dərd də qəlbdə özü bitmir, dərdi qəlbə əkən olur. Her hamı pul qazanır, hamı yaşayır. Hamı bir biçimdə dolanmır axı. Hamının işığı yanır gecələr, hamının ocağı qalanmır axı. Axı kim bilir ki kimin dərdinə, axı kim şərikdir kimin dərdinə. Adamın doğması dəyər qəlbinə, könül yaz sözü ilə bulanmır axı. İllər yaxamızdan çəkib aparır, dərdi sinəmizə əkib aparır. Hər gələn bir kərpic fikir aparır, ömür boş-boşuna talanmır axı. Yaxşı bax, yaxşı gör, heç nə sir deyil. Hamı bir görünür, hamı bir deyil. Bunu mən demirəm, atalar deyir, söyüd də badama zalanmır axı. Razı bitməsin yazmaq həvəsin, özü üçün ağırdır dərdi hər kəsin. Bağa su gəlmirsə bağban neyləsin, güllər göz yaşı ilə sulanmır axı.